Mətbəx mebeli də yığılıb alıcıya hədiyyə olaraq təhvil verilir. Döşəməsi istipol və mətbəxdən balkona çıxışı olan 4 otaqlı kupçalı evdən sizləri tanış etməyə gəlmişəm. Ev həqiqətən çox səliqəli evdir. Ərazi də gözəldir. Hündür ərazidə yerləşir. Balkonu da genişliyi nəyə desəz dəyər. Həyətinə 2-3 maşın rahatçılıqla daxil olur. Evin üz görünüşünə hələ bir bax. Ay maşallah, bu nə gözəllikdir. Kim alarsa Allah xeyrin versin. Ünvanımız Sabunçu rayonu Maşdağa qəsəbəsidir. Maşdağada əsas yola yaxın ərazidir. Hardasa əsas yoldan məsafəsi bir 200 metr, 250 metr. Təbiətin gözəlliyi, güllü çiçəkli evdən sizi tanış edirik. Daxil olaq evə. Lap yaxından, ətraflı sizlərə tanış edək bu gözəl göyçək kvadratı geniş evi. Koridordan sağda mətbəx, bu gördüyünüz evin yataq otağı, solda geniş qonaq otağı. Qonaq otağı kvadratı superdir, yəni çox genişdir. Yataq otağıdır, otaqlar da genişdir. Və növbəti yataq otağıdır. Hamam, ayaq yolu, aksesuarlar da quraşdırılacaq yəqin ki. Dostlar, qiyməti 110 min manatdır, sənədi kupçadır. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Nə sualınız varsa məndən əlaqə saxlayın.